mabinləri. Keçdi ora, amma qapını araldı, qoydu, qulaq asırdı. Allah verdi ilə mən oturan kimi bu Baba Rızaevlə. Baba Rızaev ağlayırdı, daha əlimə yağma öpürdü. Ki biz arvad gedib, problem o qədər arvadda deyildi. Problem o nedir ki, arvad xanımla dost idi, yaxın idi. Mehriman Əliyeva ilə dost idi. Bəli, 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 bəli. Dost idi, yaxın idi, rəfiq idi və o getdiyi ilə bunun vəzifəsi gedirdi. Hər şey əlindən çıxa bilərdi. Düşdü, yalvardı. Əli görüşən kimi bayaq danışdığımı təkrar eləmək istəmə, amma məcburiyyətindəyəm. Baba, bala, baba Rızaev oturub, mən oturmuşam. Namik oradan qulaq asır. Bir də Allah verdi Ələkbərim. Allah verdi ki, bəs Həci sən bu işi həll eləyə bilən adamdır. Dedi, pul söhbəti yoxdur. Yəni, tamam, nədir söz odur? Bir. İkincisi, mən bir dənə söz deyim, sonra siz danışarsınız. Dedim, başdı, döndük. Qrupa qıvara klientdir də, baxdırmaya. Dedi ki, biz, mənim həyat yoldaşım, Azərbaycanın etalonu ola bilər, mömin ev xanımıdır. Ona hansısa şeytanı cinlərlə beyninə girib, evdən o cüzi 160 min dollar evdə əl altında da pul olub, onu getirib minim samolota gedib. Yəni, qovumu ilə gedib, cavan oğlanla, o da cavan oğlanla gedib, o da qohumdur. Yəni, özünü qorumaq üçün özü ilə aparıb. Dedim, daha hər şeyi sən dedin də, qoy mən də bir kəlmə deyib. Dedi, ehtiyac yoxdur. Nədir sən, hamısını bilirəm. Sənin deməyin odur ki, bəli, mən onu qaytara bilirəm. Dedim, başda, molla alıb yer puluna minni. Dedi, pul problemi yoxdur. Dedim, Allah canını söylesin. Sonra getdim, işi düzəltdim. Neçənci ildən söhbət gedir? Təxminən neçənci il idi? Bala baba onda nazir duyurdu. Yalan deyərəm də, 13 idi, 12 idi. Nə vaxt ona nazir verdi? Çünki kabinet, Bakı şəhər, elektrik şəbəkənin, o barmekin yerində, zooparkın yanında, heyvanxananın yanında olan. Bəli, bu kabinet. Bəli. Elman, indi efirdə gördüyünüz Elman Əliyevdir və indi daxil olur. Balabarza Azər Enerjinin rəhbəri Balabarzaevin kabinetinə. Bax, orada da elə girişdə də adı yazılıb Balabarzaevin. Bəli, siz davam edin. Deməli, bu çağırdı, xahiş elədi. Mən də gəldim, arvadın qaytardım. Arvad qayıtdı, gəldi. Allah verdi, Ələkbər mənə zəng vurdu ki, biz bu quduru, bu pulu vermir. Dedim, mənə necə yəni quduru? Dünən əlimi öpən, bir gün gəlib mənə qudurub kəllə atır. O nə deməkdir? Uşaq zadam mən. Qoşub, beynim söndü. Bu sonra deyə vəzifəyə getmək üçün kabinetin zadını təmizlədim. Ona piramida qoydum, onu nazir elədi prezident. Yəni, hələ bu, bundan qabaqçını sənə deyirəm, ha? Bu, ailəsinin qayıtması üçün. Mən də getdim kabinetinə, bayırda polis var, indi kim olub işıq şirkəti, ne deyirlər ona? Səlimdar cəmiyyəti də. Onda Səlimdar cəmiyyət idi. Bu da sədir idi orada. Getdim, qapıda polis qoymurdu. Baxdım, onun üzünə hipnoz elədim, bıraxdım mənə içəri. Girdim, sonra binanın qapısında var idi polis. Oradan da qalxdım yuxarı. Üçüncü mərtəbədə də adam var. Üç idi deyəsən. Oradan da keçdim, girdim katibəsinə baxdım. Bir dənə fikir dedim ki, otur. Qapını açdım, girdim kabinetə, baba çaşdı. Deyirsən, necə girmisən bura? Deyirəm, sənin arvadını qaytardığım kimi. Mən uşağa, pulumu niyə vermisən? Özünə dedim ki, birinci başladı ki, oturduq. Dedi, otur, girmisən, otur. Dedim ki, bəs həmən Elman Əliyev mənə. Namik Əliyevin kabinetində sən işini düzəldən adam. Düzdürmü? Deyirəm, məndən narahatçılığım var. Dedi, yox, Allah canım sayısın, iş düzəldi. Dedim, bəs indi sən məndən soruş. Mənim səndən narahatçılığım var. Məndən narahatçılığım var. Bəli, səndən narahatçılığım var. Aha, dəyərli izləyicilər, yəni bəyənin paylaşın, yəni başqa insanları izləyəcəyim. Dedim, səndən narahatçılığım var. Dedi, niyə? Dedim, qardaş, pulumu niyə vermirsən? Dedim, mən Azərbaycanda bu sözü deyən olmayıb. Dedim, deyərsən, biri deyib, mən. Verməmsən, deyirəm. Mən deyir, vermişəm, sənə çatdırmayıblar bəlkə. Deyirəm, o sizin problemdir. İşi görmüşəm, pulumu ver.
Doğrudan da getirdi 50 min verdi. Sonra yani hemen vakti ki, kabinette yoksa başka vakti verdi? Yok, birden vermedi. Daha 10 min ele çıkarttı oradan. Seyf yok, ne de olabilir. Kamot deyirler. O siyirmeni açtı, oturduğu stolun. O stolu ki ben şamla işleyirəm. Suyla şamla, yani orada siyirme var. Açtı siyirmeni, bir tane onluk yüzlüğün patikasını koydu 10 min. Ki biz evrada dollardan dolar evradan aşağıydı onda. 48 idi. Deməli, o zaman Balaba Rızayı Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri olubdu. Rəhbəri olub 2006-cı ildən 2015-ci ilə kimi. Həmin ərəfələrdə olub yəqin ki. Bəli. Aldım pulu 10 mini. Dedim mən sənə bir iki günə o birisi pulu çatdırıcıyam. Doğrudan da çatdırdı. Amma iki günə yox, iki ay çəkdi.